Saat 15:00-da paytaxt meriyasının qarşısında icazə verilmiş piket aksiyaya toplaşan vətəndaşların döyülməsinə çevrilib. Aksiyaya bir saat qalmış gücləndirilmiş polis dəstələri piketçiləri tədbir yerinə buraxmayıblar. Sonra onlar aksiyaya gəlmək istəyənləri dağıtmağa və saxlamağa başlayıblar. Polis vətəndaşlarla kobud davranıb. Aksiya ərazisində internet kəsilib, mətbuat birbaşa reportaj hazırlaya bilməyib. Jurnalistlər polisin kobud rəftarına məruz qalıblar. Polislər jurnalistlərin işinə maneçilik törədiblər. Oktyabrın 8-də müxalifət fəallarının paytaxt meriyasının qarşısında keçirdiyi mitinq qətnamənin oxunması ilə başa çatıb. Qətnamədə hakimiyyətdən toplaşma azadlığının təmin edilməsi ilə bağlı beynəlxalq öhdəliklərə və ölkə konstitusiyasının normalarına əməl etmək tələb olunur. Əsasən, Bakıda və ölkənin digər şəhərlərində hakimiyyətin ilkin razılığı ilə təşkil edilən piketlərin mitinq və yürüşlərin keçirilməsinə əngəl törətməməyə çağırış edilir. Heç kim etiraz aksiyasında iştiraka görə həbs edilməməli, cərimə olunmamalı və işdən çıxarılmamalıdır. Polis, Media və İqtisad Universitetinin arasında 50 nəfərə yaxın adamı sıxışdırıb, mətbuat işçilərini ora buraxmayıb. Həmin adamların arasında müxalifətə aidiyyatı olmayanlar da olub. Piket zamanı bir neçə naməlum adam polis əməkdaşlarının yanında dayanaraq İlham Əliyev, biz sizindəyik yazılmış plakat qaldırıb. Bu, etirazçıların qəzəbinə səbəb olub. Onlar plakatı cırıblar. Polis plakatı cıran iki müxalifətçini saxlayıb. Demokratik Qüvvələrin Milli Şurası oktyabrın 19-da Bakıda mitinq elan edib. Prezident İlham Əliyev, Əli Əsədovun Azərbaycan Respublikasının baş naziri təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, Əli Hidayətoğlu Əsədov Azərbaycan Respublikasının baş naziri təyin edilib. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Hörmətli millət vəkilləri, bugün sizin qarşınızda çıxış edərək ilk öncə Azərbaycan Respublikasının prezidenti, zat-əliləri, möhtərəm cənab İlham Əliyev, mənə yüksək etimad göstərərək Azərbaycan Respublikasının baş naziri vəzifəsinə təqdim etdiyinə görə dərin minnətdarlığımı bildirirəm. Bugün bu yüksək tribunadan Azərbaycan xalqının huzurunda və sizin hörmətli deputatlar qarşınızda çıxış edərək cənab prezident tərəfindən qoyulmuş vəzifələri layiqincə yerinə yetirməyinə söz verirəm. Eldar Əzizova müraciət edirəm ki, öz vəzifə borcunu yerinə yetirsin. Müsavat Partiyasının başqanı Arif Hacılı öz Facebook hesabında Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizova müraciət ünvanlayıb. Oktyabrın 7-də partiyaya qurultay keçirilməsi üçün Billur Sarayını təklif etsə də, Şadlıq Sarayının sahibi buna razılıq verməyib. Arif Hacılı İcra Hakimiyyəti başçısından məsələyə baxılmasını tələb edib. Siyasi partiyalar haqqında qanuna əsasən qurultayımıza yer alması hökumətin, bu halda Bakı Şəhər İcra Hakimiyyətinin borcudur, vəzifəsidir deyə Arif Hacılı qeyd edib. Ötən gecə Binə Ticarət Mərkəzində yanğın baş verib. Yanğın haqqında siqnal Fövqəladə Hallar Nazirliyinə gecə saat 00:41-də daxil olub. Hadisə yerinə gələn yanğın söndürənlər yanğını saat 02:46-da söndürüblər. Alov 2500 kvadrat metr ərazini əhatə edib, bir neçə ticarət obyekti və içərisində olan mallar yanıb. Yanğının səbəbləri araşdırılır. 4 nəfər müxtəlif dərəcəli zəhərlənmə ilə həkimə müraciət edib. Onlardan biri xəstəxanaya yerləşdirilib. Xəbəri Səhiyyə Nazirliyi yayıb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə yanğının söndürülməsində 130 yanğın söndürən və onlarla texnika iştirak edib.